İndicə tamaşa etdiyiniz şəkillər Masallı rayonunun yetirməsi olan, daha doğrusu bu rayonun Ağakibəyli kəndində boya başa satan, burada təhsil alan, sonra Əzim Əzimzadə adına rəssamlıq məktəbində təhsilini davam etdirən Rakif İsmailovun əl işləridir. Rakif müəllim, Masallıya xoş gəlmişsiniz doğma yurda. Çox sağ olun, çox sağ olun. Bu ilk təhsiliniz haqqında mən məlumat verdim. Daha sonraki təhsiliniz barədə, fəaliyyətiniz barədə zəhmət olmasa özünüz məlumat verin. Demək, Əzim Əzimzadan və Əssam Məktəbinə daxil olmamışdan, burada Masallı rayonunda Pionerlər evində təhsil almışam. Rəhmətli Ərkivandan olan Yunus müəllim. Onda da, Sahil müəllim, siz bizim onda direktorumuz idiniz. Orada təhsil aldım, 74-də orta məktəbi qutardım, sonra getdim Bakıda Əzim Əzimzadə Rəssam Məktəbinə. Bədii Tərtibat Fakültəsində daxil oldum. Təhsilimi aldım, ikinci kursdan əsgər. Əsgər getdim, sonra gəldim, bərpa oldum. Sonra 80-ci ildə Moskvada demək, Surikovanlar Rəssam Akademiyası qəbul oldu, müəllimlə tarix sahibi oldu. Səfir Əmrəmizə 4 il onun şagirdi olmuşsunuz. Bəli, bəli, bəli. Ən çox yadınızda qalan nə oldu Tahir müəllimin yəni keçdiyi ustad dərslərindən? Tahir müəllim həmişə deyərdi, rəhmətli deyərdi, rəssamı bilirsiniz, bir nömrəli düşməni nədir? Maraq üçün deyərdi, nədir? Deyərdi, bir nömrəli düşməni onun zəif əsəridir. Zəif rəssam, zəif əsər yaradmamalı. O ki, oraya enerji qoyur. Çox güclü bir enerji, tükənməz bir enerji olmalıdır. Sənətə sevgi, məhəbbət olmalıdır. Tahir müəllim bunları, bütün bu hissləri bizə aşılayırdı. Bütün bu gözəl tövsiyələri ilə. Bu dediklərinizdən bəlli olur ki, 30 ildən artıqdır ki, ya daha çoxdur, yəni rəssamlıqla məşğulsuz. Yox, rəssamlıqla məşğul 30 ildən çoxdur. Elə mən də elə deyirəm, 30 ildən. Ən böyük uğurunuz nə olub, yəni rəssamlıq sahəsində? Uğurum dünya və Avropa rəssamlar arasında portretistlər. Orada dəfələrlə birinci yeri götürmüşəm. Axırıncı dəfə 1650 rəssam arasında. Hansı ölkədə? Fransada. O mərkəzi sonra Andy Warhol muzeyi var Amerikada. Bəli. Orada da qəbul olmuşam. İşlərimi qəbul ediblər, yer tutmuşam. Sonra orada dəvət edirlər mənə hətta. Əməkdaşlıq da istirahat edirlər. Pandemi ilə əlaqədar indi bu işlər hələri dayanıb, görək inşallah nə olur. Bu pandemiyadan əvvəl biz sizi Bakıya gələndə tez-tez o Tarqovla adlanan ərazidə görərdik. Orada yəni şəkillər çəkərdiniz, səfirlənirəmsə ərəblər üçün. O barədə biraz danışardınız. Mədəniyyət Nazirliyinin məramnaməsində belə bir şey var. Gələn turistlərə rəsim xidməsi. Orada mən müsabiqədə yer tutduğuma görə məsləhət oldu ki, onların, turistlərin portretini çəkim. Təkcə ərəblər yox. Orada başqa ölkələrdən də, Rusiyadan, İrandan gələn turistlərin də portretlərini çəkmişəm. 4 il sərasər. Razı da qalıblar. Yəni, elə şəraitdə əsasən sürətdə əl işlərinə əhəmiyyət verilir də. Siz ən yaxşı halda ya neçə dəqiqə çəkirdiniz bir nəfərin şəklini? Orada ərəb vardı, dedi ki, biz bir saatdan sonra gedməliyik, Səudi Ərəbistanından idi. Tez işləyə bilərsiniz, 3 dəqiqə, 5 dəqiqə, dedim yaxşı. 4 dəqiqə yarım onun portretini çəkdim, çox da bəyəndi. Deyirlər, ərəblərin hamısının şəkli bir-birinə bənziyir. Birinin şəklini çəksən, obusu deyil, pulum verirəm, mənə oxşayır, ver götürüm. Siz burada işinizi səmərəli qurmaq üçün, deyəsən, ərəb dilində öyrənmişdiniz, yəni başqansı dilləri belə öyrənmişdiniz sənətçə görə? Elə fars dedəyim. Ərəb dilini danışa bilirəm, düzdür, tam onu əxs eləmək çətin şeydir. Amma belə da orada tərcüməsiyə ehtiyac olmur da. Bir maraqlı hadisələr nə olub sizin həmin çəkilişlər zamanı? Yəni hər şeylə belə rəvan gedirdi. Maraqlı nə olub? Ərəb gəlmişdi Qətər ölkəsindən. Bu portretini işləyirəm. Portretini işlədim, qutardım. Dedim, yaxı, həzə rəsim nəsi şey. Yəni, bu rəsim səni oxşayır. Dedim, miyə, miyə. Yəni, yüzdə yüz.
Bu başladı ağlamağa. Mən başa düşmədim. Niyə ağlayır bu? Sən demə, bu portret bunu rəhmətli atasına çox bənziyir ona görə. Dedim, deyəsən oxşada bilmişim. Siz hansı janrda, yəni özgürlüsü daha çox sınırsınız? Portret janrında ya digər mövzularda? İnsanları çox vaxt portret janrı maraqlandırır. Bu da təkcə bu materiyanı qaralamaqla bitmir. O insanın xarakterini bilməlisən, hiss eləməlisən onu, çox işləmək lazımdır. Nəzəri ilə yaxşı bilməlisən, nəzəriyə ilə praktikanı, yəni o təcrübəni para aparmalı. İndi para. Bizim portretli rəssamlar indi çoxu çəkdirir də həvəskardır, bir atası üçün, bir anası üçün. Nədə uduzurlar, yəni hansı çərçivədən çıxa bilmirlər o portretli rəssamlar? Onu deyim sizə, portret ən çətin sahədir. Burada demək mütənasibliyi pozulursa, oxşada bilmirsən, millimetr fərq elədi, adam deyir. Bu işlə birinci bu çox böyük iradə lazımdır. Sevgi, məhəbbət lazımdır. Çox çətin janrdır. Mən heç vaxt özümə rəssam deməmişəm. Çünki Leonardo da Vinci dühaların qarşısında, yəni mənim durub rəssamla danışmağım... Başa düşdüyü, belə bir fikir var, deyil o insanlar ki var, onların qəlbindən sifətinə işıq düşmür, onların şəklini çəkmək çox çətin olur. Siz də tamam, o fikirdən doğru şəkdir. Söhbətdir. Adam var gəlib, məsələn, partiyə çəkdirməyə, deyil ödəniş nə lazım deyilərəm, dedim, yox, mən səni işləyə bilmərəm. Niyə? Bu adamı da demirəm, danısı vəzifədə işləyib, o qədər ev yıxanlıq eləyib, onun xarakteri üzə çıxıb. Göz, Zahir müəllim, yeganə orqandır ki, yalan deyə bilmir. Gözü ilə mən bilirəm ki, o... Yəni, daxili gözündə görsənir. Bəli, onu görmək olur. Hiss eləmək olur ki, bu, yəni ki, cəmiyyətə xeyir verən insan olmayıb. Yəni siz portretlərdə əsasən insanı xeyirxah, əlcənab göstərmək istəyirsiniz. Belə çıxır ki, o həmin detallar imkan vermir. Yəni o müsbət amillər orada qabardasız. Dəqiq düz buyurursunuz. Amma o onu işləyəndə o əgər o mənim qarşımda oturub portretini çəkdirirsə mən çalışıram ki, təkcə oxşatmağı yox, onun daxili aləmini deyirəm. Göz yeganə orqandır ki, yalan deyə bilmir. Gözü ilə bilə bilirik ki, bu necə insandır. Bu, bildiyimiz kimi bizim bölgəmizdə turizm bölgəsidir. Siz yay aylarında, məsələn, bizim istirahat mərkəzlərində gəlib eləncə sürətli şəkillər çəkə bilərsiniz? Yəni, kifayət qədər... Bəli, böyük məmuniyyətlə. Yəni, dəvət eləsələr. Bəli, bəli, gələrəm. İndi siz burada bizim... Bu yeni yetmə gəncin şəklini çəkirsiniz. Yəni bu şəkildə ən çox insanda nə cəlb elədi sizi? Yəni ki, nələri qabarda bilmək istəyirsiniz? Anladım, anladım əzizim. O körpə məsumluğu, saflıq, təmizlik. Baxırsan ki, düzgün tərbiyə olunub, hərəkətin bilir, yerin bilir. Bir də ki, bunlar körpəsizdir. Bizim gələcək körpəsiz rüzgəsəmi günahsızdır babalar. Heç birinin günahı yoxdur. Onun o saflığın təmizliyi mən çalışıram burada verəm. İndi biz operatorumuz Vadim müəllimdən xahiş eləyər, onu daha biraz irəlidən götürsün. Bu yeni yetmənin məsumluğunu görə sizin çəkdiyiniz şəkillə o məsumluğu necə əks olunur. Də yaxşı səbri var maşallah. Çox qəşəng götürüb. Bunun mən heç vaxt o partiyə işləyəndə onu fikirləşməm, oxşayacaq, oxşamayacaq. Obraza ki girdim, onun əsas xarakterik çizgilərini verməyə bacarmalısan. Sizin son əl işlərinizdən biri bizim hörmətli xeyriyyətçi xanım Arzu Bağrova olub. Yəni, nə cəlb elədi o şəkli çəkməkdə sizi? O xanımın cəlb eləyən oldu ki, gördüm, çox güclü intellekt sahibidir. Sab təmiz insandır, əsil Azəri xanımıdır. Elə insanların portretini işləməyə mən həmişə hazıram. Mən də o sürpriz olsun deyə xanıma xəbər vermədən işlədim portretini. Nəzər almaq lazımdır, internetdən götürən fotolar işləmişəm. Amma çalışmışam ki, onun o böyüklüyün, saflığın, təmizliyin əzəmətini verəm. Nə dərəcədə alınıb, onu tamaşası bilər. İndi
görək. Elə insan obrazları var ki, onları çəkməkdə çətinlik çəkirsiniz. Yəni istəyirsiniz çəkmək, deyirsən ki, mən bunu olduğu kimi verə bilmərəm. Yəni bu çox qəşəng sualdır. Mən sizə cavab verim. Məsələn, göz qəlbin aynasıdır da, bayaq sizə dedim. Bəli. O gözünə baxan kimi mən birinci gözdən başlayıram işləməyə. Bəli. Çünki bilirsiniz, məsələn, lazımsız detallar çox çəkirlər rəssamlar. O yorur, o orada simmetriya pozulur. Çalışırlar ki, elə ancaq oxşatmaq. Oxşatmaq onda olur ki, sən illərini qurban verirsən, bizə təhsil qaçınılmazdır. Beşman təhsil almaqsan. Mən də sağ olsun, yaxşı müəllimlərim olub. Tamirla xanım, indi də sağdır, çox gözəl insandır, mənə müəllim olub, əziyyəti çox olub. Rəhmətli Sabir Şıxlı, İsmail Şıxlı, yadsın əmsi oğlu, o olub. Onlar çox əziyyətimizi çəkirdi. Bir də hər gün biz gedirdik, naturadan rəsimlər çəkirdik, cizgi rəsimləri. Onların da bizə çox xeyir olub. Bu elə çəkdiyiniz rəsimlər var ki, peşmansız, deyirsiniz, kaç çəkməyin. Yox, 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 yox. Yoxdur, hamı sərsiz, yox, yox, onu sevə-sevə işləyirsən, ona görə yox, peşman olmamış. Bu yaxın hədəfləriniz nədir? Yəni, kimlərin şəklini işləmək, yəni planlarınızda var? Mən sadə insanlar. Sadə insanlar, vətəni sevən, irini sevən, obasını sevən. Kim məmurdur, o da sadədir, çəkmədir. O çəkərəm, niyə məmurlarım, mənim dostlarım var. O da sadə insanlardır, həmişə gəlirlər. Xahiş edilər, mən master klas keçirəm. Heç pis adamın şəklini çəkməlisiniz? Çəkmişəm, onu dostluq şarj eləmişəm, karikaturasın. Çox gözəl. İnanır ki, bu bizim sizlə son görüşümüz olmayacaq. İnşallah. Tez-tez əlaqə saxlayacaq. Yəqin ki, siz sifarişləri də qəbul edirsiniz də, yəni kimsə portretini çəkdirmək istəsə, bəli. Özü, kollektiv. Məsələn, da ki, indi bu, siz yeni yetməyən belə şəklini çəkirsiniz də, yəni bir təxminən 10 dəqiqə çəkdiniz. Neçəyə çəkirsiniz belə şəkilləri, hər sürdürüz? Adətən, mən o qiymət danışmağı sevmirəm. Çünki indi vəziyyət heç də yaxşı görür də. Görsən, məsələn, orada Targov deyilən yerdə cavan oğlan da gəlib, nişanlısının adını, portretini çəkdi. Nəsə, pulu azdır. Mən dedim, otur bu da bir Allahın sınağıdır mənim qabağıma çıxardı. Onun portretini işlədim, nə qədər elədi, pul almadım ondan. Və sadə insanları mən həmişə qiymət verirəm. Suala cavab vermək istəmirsiniz? Yox, yox, yox. Buyurun, sualı biraz. Dedim də, yəni bu şəkli nəsə çək? Belə şəkilləri, məsələn, ərəblərə çəkirdim 60 manata, 70 manata. Amma belə dostlarım üçün tam təmənnasız. Çünki o dostlar arasında alıver söhbət oldu. O dostu uzun çəkməz. Nəsə, gördüm, bu söhbət o qədər də burasına maraqlıdır. Sizin də sizin bu rəziyyət eləyəndə fikrinizi yayındırmayan. Yox, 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 mən sizə yaradılıq uğurları arzulayırıq. Arzulayırıq da olma mətənə masalıya tez-tez gələsiniz. Baş üstə, baş üstə. Yəni, buradakı maraqlı insanların portretlərini daha çox qələmə alasınız. Sizə uğurlar. Çox sağ olun.